1995-də imzalanan Şuşa bəyanatəsinin hansı tarixi əhəmiyyəti var? Türkiyəli araşdırmacı Mərkəzi Asiya Araşdırma Forumu kitab seriyalarının redaktoru Harun Yılmaz hesab eləyir ki, bu Qaraqabğ müharibəsi vaxtı Türkiyə-Azərbaycan hərbi müttəfiqliyinin qanuni əsasıdır. Bu hərbi ittifaq müqabiləsidir. Müharibə vaxtı Türkiyənin dəstəyini bir formata salan bir mətndir. Eyni zamanda Şuşa müqabiləsi qarşıdakı Qaraqabğ danışıqlarında Azərbaycanın mövqeyini diplomatik və hərbi cəhətdən möhkəmləndirir. Bu məqsədə xidmət edən bir konsensusdur. Bölgənin önümüzdəki on illiklərdə birgə inkişafı üçün Ermənistan və Rusiya ilə əlaqəli bir razılaşma ortaya çıxmamalıdır. Aziz qardaşım, Prezident İlham Əliyev iyunun 15-də deyib ki, Şuşa bəyannaməsi yüz illəvəl imzalanmış Qars sazişinə istinad edir. Bu saziş Türkiyə ilə Azərbaycan arasında müttəfiqliyi, o cümlədən iki ölkə arasında quru yolunun yaradılmasını nəzərdə tutur. Belə bir məqam keçən il Rusiya, Ermənistan və Azərbaycan arasında imzalanmış 10 Noyabr atəşkəs sazişində də nəzərdə tutulub, amma hələ ki icrası başlamayıb. Yerevanda Regional Araştırmalar Mərkəzinin rəhbəri, siyasi şərhçi Richard Qeraqasian Azadlıq Radiosuna deyir ki, Şuşa bəyanatmasındaki Zəngəzur dəhlizinin məqamı Ermənistan üçün təhlükə yaradır. Sənmi desən, bu bəyanatın əsas sınağı onun icrası zamanı olacaq. Başqa sözlə, bu bəyannamə Ermənistan üçün təhdid kimi görünməməlidir. Ticarət və nəqliyyat əlaqələrinin bərpası regionda bütün ölkələrin birgə qələbəsidir. Qeyd edim ki, bu bəyannamədə sürpriz bir şey yoxdur. Onun bir çox detalları gözlənilən idi. Normaldı və təbiidir. Amma əlbəttə ki, əsl sınaq onun icrası vaxtı olacaq. Və önəmli başqa bir məsələ Rusiyanın ona reaksiyasıdır. Bunu isə biz hələ ki bilmirik were expected and normal and natural. Siyasi şərhçi Rauf Mirqədrov isə deyir ki, ümumi ləhcə şüa bəyanatına lazım olduğundan artıq dəyər vermək lazım deyil. Bu sadəcə niyyət sənədidir. Bununla belə o hesab eləyir ki, Şuşada konsulluğun açılması mühüm addımdır. Bu ciddi addımdır. Eee, ciddi addımdır, eee, siyasi jestdir, Türkiyənin siyasi iradəsinin nümayişidir ə və sair və illə xır. Amma yəni ümumiyyətlə konkret olaraq Dağ Qaraqabaxdaki qüvvələr nisbətinin dəyişdirilməsinin qarşısını alınması üçün ümumiyyətlə geniş mənada regiondakı regiondakı qüvvələr nisbətinin qüvvələr nisbətini Türkiyənin və Azərbaycanın maraq çıxdığı mərhələsində də dəyişməsini təmin etmək üçün daha ciddi başqa addımlar lazımdır. Rauf Mirqədrov hesab edir ki, bu bəyanatmaya daha yüksək hüquqi dərəcə verilməsinə, Milli Məclisdə təsdiqlənməsinə ehtiyac yoxdur. Bu da 10 noyabr səviyyəsində bir sənətdir. Siyasi şərhçi Şahin Cəfərlilə hesab eləyir ki, Şuşa bəyanaməsi Azərbaycanla Türkiyə arasında 2010-cu ildə imzalanmış dövlətlərarası müqavilənin əsasən təkrarıdır, amma burada bir neçə yeni məqam var. Bunlardan biri iki ölkə təhlükəsizlik şuralarının birgə toplantılarının keçirilməsi barədə razılıqdır. Bu deməkdir ki, müdafiə və təhlükəsizlik sahəsində siyasət əlaqələndiriləcək. O hesab eləyir ki, ümumilikdə Türkiyə-Azərbaycan əməkdaşlığı yeni səviyyəyə qaldırılır və konfederativ münasibətlərə bənzər əməkdaşlıq qurulur. Türkiyə Azərbaycan tarixi müttəfiqidir və 2020-ci il Qarabağ müharibəsində Azərbaycana önəmli siyasi dəstək verib.